Müdafiə Nazirinin təsdiq etdiyi döyüş hazırlığı planına əsasən hərbi dəniz qüvvələrində taktiki təlimlər başlayıb. Döyüş və təminat gəmiləri, eləcə də dəniz piyadalarının iştirakı ilə keçirilən təlimlərin məqsədi Xəzər dənizinin ölkəmizə məxsus sektorunda enerji infrastrukturlarının mühafizəsi və hərbi dəniz qüvvələri birləşmələri tərəfindən birgə döyüş əməliyyatlarının aparılmasıdır. İki mərhələdə keçirilən təlimlərdə döyüş fəaliyyətlərinin təşkili və qüvvələrin döyüşdə idarə olunması üzrə komandirlərin və qərargahların bacarıqları da təkmilləşdiriləcək. Təlimin əsas məqsədi gəmi taktiki qruplarının müxtəlif şəraitlərdə döyüş hazırlığı fəaliyyətlərinin təşkil olunması, birgə əməliyyat planlarının işlənilməsi, şəxsiyyətin dəniz vərdişlərinin təkmilləşdirilməsi, gəmi taktiki qruplarının və gəmilərin tək-tək döyüş hazırlığının və onların qarşılıqlı fəaliyyətinin yoxlanılması və bir neçə tədbirlər həyata keçiriləcəkdir. Təlimdə 1000 nəfərə yaxın şəxsi heyət, 43 gəmi və kater, 2 vertolyot iştirak edəcəkdir. Təlim 2 gün müddətinə keçiriləcəkdir. Təlimlərin birinci mərhələsində gəmilər, katerlər döyüşə və səfərə hazırlanacaq. Düşmənin suüstü hücum vasitələri və üzən minaları məhv ediləcək. Eləcə də təyin olunmuş rayonda lövbərə duraraq universal müdafiəni təşkil edəcək. Təlimlərin ikinci mərhələsində Xəzər dənizinin ölkəmizə məxsus sektorunda terror diversiya fəaliyyətlərinin qarşısının alınması üzrə döyüş tapşırıqlarının yerinə yetirilməsi, qəzaya uğramış gəmiyə yardımın göstərilməsi nəzərdə tutulub. Təlimlər iyunun 23-də başa çatacaq.